Vaqif İbrahimoğlunun ən sevimli və ən uğurlu tələbələrindən biri, hətta bizim həmkarlarımızdan biri, həm aparıcı, həm aktrisa, çox istedadlı xanım hal-hazırda bizlə Skype bağlantısındadır. Söhbət Zümrüd xanım Qasımovadan gedir. Sabahınız Zümrüd xanım, səhəriniz xeyir, xoş gördük sizi. Sabahınız xeyir olsun, xoş gördük sizi. Mən ilk öncə sizə minnətdarım bildirmək istəyirəm ki, mənim ustadımı bugün yad elədiniz. O mənim ustadımdan başqa Azərbaycanın görkəmli rejissoru, fəxrimiz və doğrudan da Azərbaycanın əsl ziyalılarından biri oldu Vaqif müəllim. Və doğrudan da düzdür, fiziki olaraq, cismani olaraq o bu dünyada yoxdur, amma hər zaman bizim qəlbimizdə, bizim ürəyimizdədir. Yox teatr yaşadıq. Nə qədər yox teatr yaşayacaq, o qədər Vaqif İbrahimoğlu yaşayacaq. Nə qədər ki biz yaşayacaq, bizim içimizdə, hərəmizin içimizdə Vaqif müəllimin bir hissəsi var. Ona görə də bugün doğrudan da həm ağır gündür, həm də yəni bilirsiniz, mən hər zaman deyirəm ki, Vaqif İbrahimoğlu xoşbəxt insanlardan olur ki, onun nə qədər tələbəsi varsa, o gün ərzində hər gün xatırlanır. Amma əlbəttə ki, hər zaman 9 mayda, özür istəyirəm, 12 mayda biz mütləq teatrla yığışırdıq, Vaqif İbrahimoğlunun qəbri üstünə gedirdik. Amma bilirsiniz ki, bu koronavirusla bağlı yığışa bilmirik, amma yenə də qəbri üstə gedəcəyik. Ənənələrimiz dəyişmir, çünki Vaqif İbrahimoğlunun bizə ötürdüyü o qədər gözəl xəzinə var ki, Vaqif İbrahimoğlunun sizin yetişmənizdə böyük rol olub. Onun özünə məxsus metodikası var idi. Bu nə olub? Bəli, Vaqif İbrahimoğlu öz poetikası var idi, estetikası var idi və o poetikasına uyğun tamaşalar qurdu Yux teatrında və mənim də Yux teatrına gəlməyim ki, təsadüfi deyil, mən hər zaman uşaqlıq illərində məhz Yux teatrında işləmək istəmişəm, məhz Vaqif İbrahimoğlunun tələbəsi olmağa can atmışam və qismət də olub və 22 yaşımdan mən artıq 18 ildir Yux Dövlət Teatrında işləyirəm və məhz bu poetika ilə, bu estetika ilə, bu var olma ilə, bu əcaib forma yaradıcılığı mənim ruhuma çox yaxındır və mən özümü başqa bir məkanda heç təsəvvür edə bilmirəm. Zümrüd xanım, mərhum sənətkarımız hətta tələbələrinə qarşı xüsusi bir yanaşması var idi. Rəhbərlik etdiyi qrupu 2 kurs aparırdı və özəl olaraq tələbələr arasında seçim var idi. Bu haqda danışardıq, bu metodika haqqında danışardıq. Həmin metodikanın günü bugün tətbiqindən danışardıq. Ondan sonra da Yux teatrındakı mövcud hal-hazırda şərait, repertuar haqqında məlumatlar əldə etmək istəyirik. Biz özümüz də tələbə olanda çox tez-tez gedirdik həmin tamaşalara baxırdıq. Bir fərqli atmosferi var həmin tamaşaların. Buyurun. İnşallah sizi yenidən gözləyirik, Kamran bəy. Və mən bir şey də qeyd eləmək istəyirəm ki, Vaqif müəllimdə belə bir xüsusiyyət var idi. O, məsələn, 4 illik təhsildir. 2 il o tələbələrini 2-ci kursa qədər gətirirdi. 2-ci kursun sonunda baxırdı ki, bu uşaqlarla işləyə biləcək kimi, yəni bu uşaqları, məsələn, öz teatrı üçün yetişdirə biləcək kimi. Görəndik ki, 2-ci kursdan sonra yox, artıq bu tələbələrini işləyə bilməyəcək. Bilirsiniz ki, hər kursda həm kursun bədii rəhbəri olur, həm müəllimi olur. Məhəmməd Səfa Qasımov hər zaman Yux teatrının aktyoru, xalq artistimiz. Hər zaman 2-ci kursdan sonra artıq Səfa müəllim dərsləri keçirdi. Və bu məqamda bir şey demək istəyirəm ki, mən o xoşbəxt tələbələrdənəm ki, 13 tələbə arasında Yux teatrında qalan tək mən oldum və hər zaman bununla fəxr eləyirəm. Özdə sırf Vaqif müəllimin kursuna keçmək üçün xüsusi olaraq, deyəsən, müraciət etmişdiniz. Düzdürmü? Bəli, bəli. Mən instituta qəbul olanda mən Əli Abbas Qədərovun kursuna düşdüm. Amma Vaqif İbrahimoğlu arzusuna gəldiyimə görə getdim. Dekanımızdan İlxan müəllimə çox xahiş elədim ki, mən məhz İncəsənət Universitetinin Vaqif İbrahimoğluya görə daxil olmuşam və bax belə xahişlərdən sonra qrupumuzda bir qız vardı, xahiş elədim ki, sən keç, nə olar? Bax belə bir operasiyadan sonra mən keçdim və Vaqif İbrahimoğlu tələbəsi oldum. Hətta biz bilirik ki, siz əvvəl müddətdə bir o qədər də dərslərini oxumayan, yəni hazırlaşmayan tələbələrdən olmuşsunuz. Düzdürmü? Mən biraz utancaq olmuşam və müəllim nəsə deyəndə orada etüdlar eləməyə lazım idi, nə bilim, hekayə danışmaq və s. Mən dedim, müəllim, olar mən sonra eləyim, olar mən sonra eləyim. Axırda birinci kursunun sonunda mən dedi ki, Zümrüd, sən deyəsən bu il kursda qalacaqsa, yəni sən başqa kursa keçirədim. Və bir tamaşa oynadım, bir tamaşa ilə də hər şey dəyişdim. Ondan sonra müəllim dedi ki,
heç ara getirmirsən, hər zaman bu teatrda qalacaqsan, yanında olacaqsan. Bəli, indiki teatrda baş verən proseslərdən maraqlanmaq istəyirsinizsə, yenə də teatrda hər şey öz qaydasındadır. Yəni tamaşalar davam etdirilir, eləmi? Yəni onlayn şəkildə. Onlayn tamaşalar yəqin ki olur, hə? Onlayn tamaşalar. Facebook səhifəmizdə izləyə bilərsiniz. Amma bu karantindən öncə yeni bir tamaşa hazırlanmışdı. Çox gözəl bir tamaşadır Mikhail Mikhailov'un Qoca Klonlar. Çox istəyərdim ki, gəlib baxasız, inşallah bu karantin bitəndən sonra sağlıq olsun. Bilirsiniz ki, artıq bizim teatrımızın baş rejissoru Mehriban Ələkbərzadədir. Direktorumuz İslam Həsənovdur. Və çox sağ olsunlar ki, məhz Vaqif İbrahimoğlunun qoyduğu xətlə gedirlər. Yəni, dəstəkdirlər bizə. Çünki bilirsiniz ki, biz fərqli bir teatrıq və fərqli teatr fərqli yanaşma olmalıdır. Yəni, mən bir şey deyə bilərəm ki, müəllimdən sonra bir zaman böhran oldu teatrımızda, düzdür oldu. Amma artıq hər şey öz qaydasındadır. Yeni tamaşalar çoxdur. Hətta xaricdən rejissorlar dəvət olunur. Bizim rejissorlar xaricə gedirlər. Festivallarda iştirak elədik. Yəni, mən düşünürəm ki, bugün müəllimin anım günündə müəllimin ruhu şad ola bilər. Rahat ola bilər. Çünki biz hər zaman teatrımız üçün çalışırıq. Biz bərabərik. Bizi heç bir şey, heç bir qüvvə bu yoldan döndərə bilməz. Məhz müəllimi poetikasından, estetikasından. Və mən hər zaman bir şey qeyd edirəm ki, yox teatr o fərqli teatrlardandır ki, bizim teatrımızda bu 30 illiyimiz doldu bu il bilirsiniz ki, bizim teatrımızda 16 ailə qurulub. Yəni, bu da az bir şey deyil. Əlbəttə. Bizim teatrımız ailə bir teatrıdır. Və bilirsiniz, müəllim hər zaman böyük ziyanlıydı. Vaqif İbrahimoğlu dünyasını dəyişəndən sonra doğrudan da Azərbaycan incisənəti başa düşdü ki, hansı itki üz verib incisənətdə. Amma mən düşünürəm ki, nə qədər ki biz varıq, müəllim tələbələri var, nə qədər ki yux teatrı var, ümumiyyətlə Azərbaycan mədəniyyəti incisənəti var. Vaqif İbrahimoğlu heç bir zaman unudulmayacaq. Çünki qətiyyən unudulmur. Zümrüt xanım, mənim sizdən bir böyük xayişim var ki, biz daha nikbin gəlin danışaq. Çünki mərhum sənətkarı biz əlbəttə yad edirik və onun qoyduğu bir dəsti xət, sizin təbirinizcə desəm, o xət günü bugün yaşadılır və davam etdirilir. Gəlin nikbin olaq, çünki yaradırıq, yaşadırıq. Özü də çox həyat sevər bir insan idi. Vaqif müəllim, baxın, mən bugün səhər oyanan kimi Facebook-a, Instagram-a onun gözəl görüntülərini qoymuşam. Çünki o çox həyatı sevən insan idi. Hətta ölümün özünü o zarafat eləyən insan idi. Tamaşaların əksəriyyətində ölümlə bağlı nələrsə olurdu. Yəni, bilirsiniz, müəllim bizə elə bir ruh verib ki, yəni onu... O çox zarafatçılı idi. Bilirsiniz ki, insanlar başa düşmürdü. Hətta jurnalistlər gələndə anlamırdı. Vaqif İbrahimoğlu doğru deyil. Nə zaman zarafat edir, nə zaman? Bəli, çox zarafatçılı insan idi. Yəni, həyat sevər insan idi. Bizə də onu ötürdü. Yəni, ən çətin məqamlarda da hər zaman deyirdi ki, həyat gözəldir. Yəni, bu dünyadan köçsək də o dünya var. Yəni, çox dərin bir insan idi. Ona görə onun bu görüntülərinə baxandı. Özdə, mən arxivləri çox saxlayıram. Mən illərdir yux teatr tamaşalarını, görüntüləri, hamısını saxladığıma görə. Bugün də baxıb həm güldüm, həm xoş təbəssüm yarandı ki, bax, belə bir insan. Zümrüt xanım, mən fikir verirəm, çünki bizim önümüzdə çox böyük bir ekran var. Siz ondan bağlı xatirələri danışanda gözləriniz gülür. Həmin xatirələr göz öndə canlanır. Və çox xoşbəxtsiz ki, sənətkarımızın adı çəkiləndə ilk ağıla gələn insanlardan, sənətçilərdən və hətta sənətkar deyə bilərik sizə, bu cəsarət hiss edirəm bunu, insanlardan biri sizsiz. Təşəkkür edirik, zaman ayırdınız bizə, minnətdarlığımızı bildiririk. Bundan sonraki fəaliyyətinizdə də bol-bol uğurlar arz edirik.